Görən boya, güclü yağışdan sonra sel gəlib. Bugün günorta saatlarında leysan yağışdan sonra rayonun Ağca kənd qəsəbəsinə dağlardan sel suları gəlib. Nəticədə qəsəbədə bəzi evlərə sel suları dolub. Qəsəbənin yollarını sel suları yararsız hala salıb. Hazırda qərb bölgəsində yağışlı hava şəraiti davam edir. Bugün akşam saatlerinde Oğuz rayonuna leysan yağış yağıb, dolu düşüb. Dolu esasen rayonun Padar, Bayan ve Kerimli kentlerine düşüb. Oğuz şehir arazisinde yağan leysan yağışı neticesinde ise bazı evlerin heyetlerine ve zirzemelerine su dolub. Hazırda rayon arazisinde qeyri-sabit hava şeraiti devam edir.